Dəyərli tələbələr, bugünkü dərsimizin mövzusu ön büronun strukturudur. İngiliz dilində front office sözündən götürülmüşdür ön büro. Adətən mehmanxananın onurğa sütunu hesab olunur. Biz öncəki dərslərimizdən də qeyd eləmişdik ki, mehmanxana sənayesi çox şaxəli sahədir və burada demək olar ki, bütün şöbələr bir-birindən kompleks şəkildə fəaliyyət göstərir və turistlə lazım olan xidmətləri kompleks şəkildə təklif edir. Ön büro şöbəsi demək olar ki, bir çox insanlar bunu reception şöbəsi kimi də qeyd edirlər. Lakin ön büro şöbəsi təkcə reception şöbəsində kifayətlənmir. Bura bir neçə xidmətlər daxildir ki, indi isə həmin xidmətləri sizin diqqətinizə çatdıracaq. Ön büro şöbəsinə tabi olan əməkdaşları ardıcılıqla sizin diqqətinizə çatdırın. Burada birinci qeydiyyatçıdır. İkinci konsiyer, sonra gəlir şivesar. Şivesar ingilis dilində dormen adlanır. Eyni zamanda bellboy. Bellboy demək olar ki, Azərbaycan dilində də bu termin istifadə olunur. Adətən yük daşınma kimi tərcümə olunur. Demək olar ki, otel strukturunda elə bellboy kimi də ifadə olunur. Ön büro şöbəsində təkcə bu xidmətlər deyil, eyni zamanda əlavə xidmətlər də daxildir. Bunlardan qeyd edə bilərik ki, liftçi, telefon operatoru, eyni zamanda kassir xidmətlərini göstərə bilərik. Kassir xidməti ikili struktur daşıyır, həm ön büro şöbəsinə tabidir, eyni zamanda da maliyyə şöbəsinə tabidir. Adlarını çəkdiyim otel əməkdaşları front office menecerinə tabidir. Front office menceri isə birbaşa otelin rəhbərliyinə tabi olaraq xidmətini reallaşdırır. Front office mencerinin qarşısında duran əsas məsələlər hansılardır? Mehmanxana haqqında tam məlumata malik olmalıdır. Eyni zamanda şöbədin bütün işini dəqiq şəkildə təkmilləşdirilməlidir və planlaşdırmalıdır. Şöbənin işini daim nəzarətdə saxlamalıdır və yaranmış problemin həll olması zamanı köməklik göstərməlidir. Təbii ki, front office meneceri ona tabi olan bütün əməkdaşların işində də cavabdehlik daşıyır. Əgər ki, hər hansı bir problem yaranarsa, qonaqlar narazılıq edərsə, bu zaman front office meneceri yaxınlaşaraq problemi aradan qaldırmağa çalışmalıdır. Bu baxımdan front office menecerinin üzərinə böyük məsuliyyət düşür. Demək olar ki, front office şöbəsinə tabi olan hər bir əməkdaşın elədiyi kiçik bir səhvdə də front office menceri cavabdehlik daşıyır. İndi isə front office mencerinə tabi olan işçilərin əsas vəzifə öhdəliklərini diqqətinizə çatdıraq. Birinci təbii ki, qeydiyyatçıdır, ingilis dilindən receptionist adlanır və qeydiyyat masası kimi tərcümə olunan front desk otelin birinci mərtəbəsində yerləşir, eyni zamanda giriş qapısına yaxın olmalıdır. Qeydiyyatçının masası elə yerləşməlidir ki, otelə daxil olan istənilən qonaq rahat şəkildə qeydiyyatçının masasını görə bilsin. Bu zaman təbii ki, qeydiyyatçı gülərüz qarşılanmalıdır və göz təması vasitəsilə bildirməlidir ki, qonaqlar ona yaxınlaşsın, gülərüz qarşılanmalıdır. İlkin olaraq qonağı salamlayır, bundan sonra isə qonaqdan lazım olan sənədləri xahiş edir. Lazım olan sənədlər təbii ki, qonağın şəxsiyyət vəsiqəsi, əgər xarici qonaq olarsa, bu da xarici pasportu. Xarici pasportunu və yaxud da ki, şəxsiyyət vəsiqəsini qonaqdan aldıqdan sonra onu sistemə əlavə edir. Sistemdə avtomatik olaraq reception görə bilir ki, qonağın öncədən rezervasiyası var və yaxud da yoxdur. Əgər ki, yoxdursa, bu zaman qonaqdan necə bir otaq istədiyini soruşmalıdır. Qonaqdan eyni zamanda şəhər mənzərəli, yoxsa dəniz mənzərəli otaq istəyib istəmədiyini, eyni zamanda bir nəfərlik otaq və yaxud da iki nəfərlik otaq olub-olmadığını qeyd eləməlidir və bu zaman qeydiyyatını kompüter vasitəsilə apardıqdan sonra açarları qonağa və yaxud da ki, bellboya təqdim etməlidir. İndi isə front office şöbəsinə daxil olan ən vacib xidmətlərdən biri də konsiyerj xidmətini diqqətinizə çatdırım. Konsiyerj xidməti adətən 5 ulduzlu otellərdə xidmət göstərir. Bu, eyni zamanda front office şöbəsində tabi olan bir əməkdaş xidməti gerçəkləşdirir. Bəzi ölkələr vardır ki, orada konsiyerj xidməti fərdi olaraq reallaşdırılır. Siz konsiyerj xidmətinlə fərdi olaraq müstəqil şəkildə, necə ki, bələdçilər müstəqil şəkildə fəaliyyət göstərir, bu formada da fəaliyyət göstərə bilərsiniz. Konsiyerj hansı xidmətləri gerçəkləşdirir? Konsiyerj otelə daxil olan turistlərə oteldə olmayan xidmətləri əlçatan edir. Konsiyerjin əsas simvolu
Qızıl açarlar hesab olunur. Konsyerj fəaliyyəti ilə məşğul olan şəxslərin yaxalığında çarpazlaşmış qızıl açarların simvolu taxılmış vəziyyətdə olur və bu da onu göstərir ki, bu insanlar konsyerj kimi sizin xidmətinizdədir. Konsyerj turistlər üçün icarəyə maşın xidməti, eyni zamanda ekskursiya xidməti, özəl olaraq təyyarə, gəmi biletləri, eyni zamanda dəmir yol biletlərinin sifariş olunması, kinolara, teatrlara, konsertlərə biletlərin alınması və digər xidmətlərin hər birini kompleks şəkildə təşkil edən şəxsdir. Konsert xidmətini göstərən şəxslər də mehmanxana inzibatçısı kimi təbii ki, səliqəli görünüşə malik olmalıdır, gülərüz olmalıdır, ən azı 2 və daha çox xarici dil bilməlidir, ən əsası turistin bildiyi, başa düşdüyü, anlayacağı dili səli şəkildə bilməlidir ki, turistlərlə rahat ünsiyyət qura bilsin. İndi isə otellərdə daha bir xidməti gerçəkləşdirən əməkdaş haqqında məlumat verin. Bunlar şivesar adlanır, ingilis dilində doorman adlanan şivesarlar qapıda duraraq, eyni zamanda müştərinin maşından inməsinə yardımcı olur, eyni zamanda qapını açmaqda kömək edir və gülərüz olmalıdır, səliqəli üniformada olmalıdır və demək olar ki, qonağın adınla müraciət edərsə, bu daha gözəl səslənər. Belboy xidməti. Belboy xidmətinə yük daşıyan xidməti də deyilir. Adətən belboy xidməti də 4 və 5 ulduzlu otellərdə fəaliyyət göstərir. Belboylar da konsyerjlər kimi bir neçə dil bilməlidir, turistləri gülərüz salamlamalıdır, qarşılamalıdır və təbii ki, mehmanxana inzibatçısının göstərişi ilə yükləri qonaqdan alır və həmin yükləri qonağın otağına təhvil verir. Eyni zamanda qonaqdan yol boyu qonaqla söhbət edir. Ən azı heç bir sözü yoxdursa, havadan söhbət açmalıdır ki, qonaqlarda xoş təəssürat yaransın. Mümkün qədər qonağın adını qeyd edərsə, bu qonaqda xoş təəssürat yaratmış olur. Belboy eyni zamanda otaq haqqında turistlərə ətraflı məlumat verməlidir. Bildiyimiz kimi, otel otaqları müxtəlif avadanlıqlarla təchiz olunur və bu avadanlıqlar haqqında ola bilsin ki, bəzi qonaqlar istifadə qaydasını bilməsin. Bu zaman təbii ki, Belboyun əsas vacib öhdəliklərindən biri də ondan ibarətdir ki, avadanlıqlardan istifadə qaydasını turistlərin diqqətinə çatdırsın. Bundan əlavə olaraq, oteldə minibar xidməti də fəaliyyət göstərir ki, minibarda olan içkilər və sular çox zaman pullu xidmət hesab olunur və turistlər ola bilsin ki, bunun pullu və yaxud da pulsuz olması haqqında məlumatlı olmur. Bu zaman belboy həmin xidmətlər haqqında və eyni zamanda minibarda olan qiymətlər haqqında da məlumat verməlidir. Adətən bunlar yazılı şəkildə minibarın üzərində və yaxud da kənarında qeyd dəftərçəsində göstərilmiş olur. Buna baxmayaraq, belboy bu haqqda da məlumat versə, daha yaxşı hesab olunur. Eyni zamanda otaqda hər hansı bir problem yaşanarsa, resepsiyondan əlaqə saxlamaq üçün əlaqə nömrəsini də qonaqların diqqətinə çatdırmalıdır ki, heç bir problem yaşanmasın. Telefon operatoru da təbii ki, 4 və 5 ulduzlu otellərdə turistlər çox olduğu zaman ayrıca telefon operatoru xidməti də fəaliyyət göstərir ki, bu da turistlərin hər hansı bir telefon vasitəsi ilə rezervasiyasını qeyd alır, eyni zamanda şikayətlərini və yaxud da təkliflərini nəzərə alır və özünün təbii ki, qeyd dəftərində bunlar haqqında məlumatları düzgün şəkildə qeyd etməlidir. Baxmayaraq ki, telefon operatorunu qarşı tərəf qonaq üz simasını görmək, lakin ilk olaraq gülər üz simada cavab verməlidir ki, qonaqlarda həmin operator haqqında müsbət fikir formalaşsın. Bundan əlavə telefon operatoru cəlb fəaliyyət göstərməlidir. Telefon zəng çaldıqda ikinci zəngdə dəstəyi qaldırmalıdır. Dəstəyi qaldırdıqdan ilk öncə otelin və öz adını qeyd etməlidir. Bundan sonra qonağa buyurun. Hər hansı bir istəyiniz vardır, necə kömək edə bilərəm kimi ifadələrdən istifadə edərək qonağı düzgün şəkildə dinləməyi bacarmalıdır. Və qonağın hər hansı bir istəyini, eyni zamanda təklifini hörmətlə yanaşmalı və bunu tez bir zamanda cavablandırmalıdır. Bundan əlavə, böyük otellərdə liftçi xidməti də fəaliyyət göstərir. Bəzən insanlar düşünür ki, liftçi xidmətinin işi o qədər də mürəkkəb bir iş deyil, lakin liftçinin də üzərinə böyük məsuliyyət düşür. Bu, adətən böyük otellərdə fəaliyyət göstərir. Böyük otellərə nömrə fonlu 500-dən daha çox olan otelləri misal göstərə bilərik ki, burada təbii ki, liftçi xidmətinə böyük ehtiyac vardır. Liftçinin əsas vəzifəsi səhər tezdən liftin işlək vəziyyətdə olub-olmamasıdır.
formasını yoxlamaq üçün hər bir mərtəbədə lifti bir dəfə saxlamalı və eyni zamanda liftin səliqəsinə də nəzarət etməli. Günün sonunda lifti birinci mərtəbəyə endirərək motorunu söndürür və mexanika zəng edərək liftə yenidən baxış keçirməsini xahiş etməlidir. Və təbii ki, apardığı bu qeydlərin hər birini də öz qeyd dəftərçəsində əlavə eləməlidir ki, yaranmış bir problem haqqında öncədən məlumatlı olsun. Əgər ki, liftdə nasazlıq baş verərsə, ilk öncə mexanika təcil olaraq zəng edir, sonra isə front ofisə məlumat verməlidir ki, front ofis qonaqları qarşıladığı zaman qonağı hər hansı bir liftə ötürdükdə ilk öncə nasaz liftdə yaxınlaşmamağı rica etməlidir. Yuxarıda sadaladığımız xidmətlərdən əlavə olaraq, mehmanxanalarda digər əlavə xidmətlər də fəaliyyət göstərir. Bunlara misal olaraq qardırovçı xidmətini göstərə bilərik, eyni zamanda poç xidmətini və təbii ki, kassa xidmətini də göstərə bilərik. Kassa xidməti ilk öncə də qeyd etmişdik ki, ikili funksiya daşıyır, həm front ofisə tabidir, eyni zamanda maliyyə şöbəsinə tabidir və kassa əməliyyatlarını düzgün apardıqda heç bir problem yaşanmır. Əgər ki, hər hansı bir problem yaşandıqda, kassa əməliyyatlarını yerinə yetirən kassir ilk öncə front ofis menecerinə məlumat verməlidir və yaranmış problemi tez bir zamanda aradan qaldırmalıdır. Kassa xidmətindən başqa bəli, biz qeyd etdik ki, poç xidməti də vardır. Poç xidməti turistlərə gətirilən məktubları, eyni zamanda turistin göndərmək istədiyi məktubların çatdırılmasında köməklik edir. Bundan əlavə, kargo daşınmaları turistlərin otağına vaxtında çatdırılmasına da nəzarət edir. Bundan əlavə, böyük atel Otellərdə qardırovçı xidməti də fəaliyyət göstərir. Bu xidmət otellərdə konferanslar, simpozimlar və yaxud da ki, iclaslar təşkil olunan zaman otelə eyni anda çoxlu qonaqlar təşrif buyurur və bu zamanda onlara təbii ki, üst geyimlərinin müvəqqəti saxlanılması üçün qardırovçı xidməti də fəaliyyət göstərir. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti dərsdə görüşənədək.